Buraxılışımız davam edir. Dövlət Miqrasiya Xidməti ölkə ərazisində qanunsuz yaşayan 12 əcnəbini saxlayıb aşkar edilmiş faktlarla bağlı həmin şəxslər müvafiq inzibati məsuliyyətə cəlb ediliblər. Dövlət Miqrasiya Xidməti tərəfindən keçirilmiş tədbirlər zamanı ölkə ərazisində qanunsuz yaşayan 5 nəfər Pakistan, 2 nəfər Hindistan, daha 2 nəfər Nepal Krallığı, 1 nəfər Sierra Leone Respublikası, 1 nəfər Nigeriya vətəndaşı və 1 nəfər ikili vətəndaşlığı olan əcnəbi saxlanılıb. Araşdırma zamanı məlum olub ki, inzibati qaydada Azərbaycan ərazisindən çıxarılan və ölkə ərazisinə girişinə məhdudiyyət qoyulan Pakistan vətəndaşı özünü Vasim kimi təqdim edən Zikar Ullah tərəfindən işə düzəltmə adı ilə aldadılaraq ölkəyə gətirilib. Həmçinin onun 5 nəfər həmyerlisi, 2 nəfər Hindistan və 2 nəfər Nepal vətəndaşı da bu məqsədlə ölkəyə gəlib. 9 nəfəri Azərbaycanda qarşılayan Zikarullah müxtəlif ünvanlarda kirayə tutduğu mənzillərdə həmin əcnəbilərin yerləşdirilməsini həyata keçirib və onlara respublikamızda müvəqqəti yaşamaq və haqqı ödənilən əmək fəaliyyəti ilə məşğul olmaq üçün iş icazəsi alacağına, həmçinin həmin şəxsləri işlə təmin edəcəyinə vəd verib. Xatırladaq ki, qanunsuz miqrasiya kanalının təşkilatçısı olan Zikarullahın toruna düşən daha 43 şəxs bir müddət əvvəl Dövlət Miqrasiya Xidməti tərəfindən aşkar edilərək Respublikanın hüdudlarından kənara çıxarılıb. Saxlanılmış Sierra Leone vətəndaşı və Nigeriya vətəndaşı Azərbaycan Texniki Universitetinin tələbələri olaraq Dövlət Miqrasiya Xidmətindən müvəqqəti yaşama icazəsi alıb, lakin universitetdən xaric edildikdən sonra ölkəni tərk etməyərək qanunsuz miqranta çevriliblər. Bundan əlavə keçirilmiş tədbir zamanı saxlanılmış ikili vətəndaşlığı olan Jebren Avadın Azərbaycan Memarlıq və İnşaat Universitetinin məzun olduğu, sonradan işləmək məqsədi ilə Azərbaycana qayıtdığı məlum olub. Aşkar edilmiş faktlarla bağlı həmin şəxslər müvafiq inzibati məsuliyyətə cəlb ediliblər. Aysir Rızaxanlı, Carçı.